Bugün Əziz Şuşa Beynəlxalq Velosiped Turnirinin ikinci mərhələsinə start veriləcək. İdmançılar Qəbələ, Zarağan, Oğuz, Şəki marşrut xətti üzrə və geriyə hərəkət edərək ikinci mərhələni Qəbələ rayonunda başa vuracaqlar. Tur səhər saat 10:30-dan 15:00-ə dək davam edəcək. Bununla əlaqədar Baş Dövlət Yol Polisi İdarəsi sürücülərə müraciət edib. Sürücülərdən yarış iştirakçılarının hərəkətdə olacağı yollardan mümkün qədər istifadə etməmək xahiş olunub.